Eldar Xəlilov, 19 avqust 1976-cı il, Qərbi Azərbaycanın Zəngibasar rayonunun Zəngilər kəndində anadan olmuşdu. 1983-cü ildə Zəngilan kəndində ibtidai təhsilinə başlamış. 1988-ci ildə Ermənistanda yaşayan azərbaycanlıların deportasiyası nəticəsində ailəsi ilə birlikdə Bakı şəhərində məskunlaşmışdır. Ardınca təhsilini 96-252 sayılı tam orta məktəblərdə davam etdirmişdi. Bakıda yerləşən 10 sayılı texniki peşə məktəbini bitirmişdi. Subay idi. 29 sentyabr 1994-cü ildə Sabınçı rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağırılmışdı. 1995-ci il mart hadisələri zamanı dövlətə tabi olmayan silahlı dəstənin zərərləşdirilməsi zamanı qəhrəmancasına şəhid olmuşdur. Eldar Xəlilov Şəhidlər Xiyabanında dəfn edilmişdi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 sayılı fərmanı ilə Xəlilov Eldar Xəliloğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdü.